Bizə görə fəaliyyətini müəyyən qədər dondurubdur. Həqiqətən çox Azərbaycanlı görürdüm. İndiyənə qədər çox şey dəyişib. Ay ərzində nə qədər qazanmaq olar? Mən bir kərə vurdum maşını. Hamı sürücü olsa, maşına kim minəcək? Yəni sənin işin kim olacaq? Uber-də çalışmaq üçün hansı tələblər olmalıdır? Çətin yolda nə qədər? Mən elə düşünmürəm. Maşını da öz dərgəllər apardılar. Növbəti dəfə Azərbaycanlı ora müraciət edəndə deyirlər, yox biz Azərbaycanlını işə götürmürük. Dostlar, hər birinizi Polşanın paytaxtı Varşavadan salamlayıram. Bu dəfə mən sizə Uber taksidə çalışan Azərbaycanlını təqdim edəcəm, söhbətləşəcəyik. Düzdür, bir il yarım bundan qabaq təxminən Uber taksidə çalışan bir Azərbaycanlını çəkmişdim, öz təcrübəsini, məsləhətlərini bildirmişdi. Amma il yarımdan indiyənə qədər çox şey dəyişib. Tanış olun. Elvin. Aleyküm. Elvin Vəliyev. Vəliyev. Gürcistanın Marniol şəhərindən. Hal-hazırda taksidə işləyirəm. Neçə ildir işləyirsən taksidə? Taksidə ilk deməzdim, hardasa da 10 aydır taksidə işləyirəm. Çünki gələndən biraz zavodda işlədim, biraz orada, biraz burada. Axırda sonuncu mənzilim taksi oldu. Bəs neçə ildir Polşadasan? Polşada hal-hazırda 2 ildə Polşadayım. Təzəlikdə 3-cü ilə girdim. Aha. Yaxşı, indi tələblərə diqqət eləyək. Deməli, Uber-də çalışmaq üçün hansı tələblər olmalıdır? Əvvəlcə başlayaq maşınla. Minimum olmalıdır 2006-dan yuxarı. 2006-dan başlayır taksi, əgər şəxsi almaq istəsəniz. Siz onsuz da arendə götürsəniz, ili təzə verəcəklər sizə. Əgər məsələ üçün, hansısa partnerə qoşulsanız, onlar sizə hamısı vermir partnerə, əlbəttə ki. Haradasa olacaqdır, verəcəklər sizə 2018-2019-cu ilin modelini. Məndə hal-hazırda, səhv eləmirəm sizə, 2018-2019-cu il arası olacaqdır. 1.0 motor, qaz benzinli, hatchbackdir. Bunu mən verirəm hər həftə 500 lot. Həftəyə 500 lot, deməli ayda, bir 2000 lot gedir. 2000 lot, bəli. Haradasa 400-500 lot, 500 dollara kimi pul gedir. Əgər şəxsi maşınınız olsa, bu əlbəttə ki, həm plug-in aid eləmiş olarsınız, həm də ki, arend vermiş olmazsınız. Əla. Deməli, Skoda Fabia, baxın, belə bir maşındır. Yəni, mən detallı şəkildə göstərirəm ki, bu taksidə çalışmaq istəyənlər bilsin nədir, nə deyil. Çünki çox sayda suallar verirlər sosial şəbəkələrdə və yaxud da ki, mənə yazırlar. Köhnə taksi videoma da xeyli şərhlər yazır, suallar verir və mən sizə son məlumatları, yəni 22-ci ilin son məlumatları isə çatdırıram və insan da hal-hazırda çalışır, düzdür, bizə görə fəaliyyətini müəyyən qədər dondurubdur çəkilişdə iştirak eləməyə görə. Təşəkkür edirəm, yəni maraqlı informasiya verir, amma müsahibəmizi davam elətdiririk, hazırda yağışlıdır, gəlin keçək, içəridə birə söhbət edək və keçək sürücü məsələsinə. Sürücü üçün hansı tələblər var, yəni taksidə işləmək istəyir adam və hansı tələblər var? Əgər hansısa vətəndaş təzə gəlibsə Varşavaya taksidə işləmək istəyirsə də onun vaxtı var. Birinci növbədə özünə taksi identifikatoru düzəltdirmək. Əgər o vətəndaş... Onu necə düzəltdirməlidir identifikatı? Onu baş vurmalıdır, məsəl üçün psixikiski getməlidir, meçudi məsələ getməlidir. Məhkumluq falan, bunların hamısı tələb olunur. Ondan sonra şəkil çəkdirməlidir, arsa 3-4-də. Amma istənilən halda bu detallı şəkildə Uber-ə müraciət edəndə onlar artıq bildirirlər ki, konkret olaraq detallı şəkildə. Onlar əgər Uber-ə müraciət edəsələr, hasta gəlb burada müraciət edəsələr, onlar detallı şəkildə deyəcəklər, nə lazımdır, harə getmək lazımdır, hansı sənətlər lazımdır, onlar başa salacaq. Sürücülük vəsiqəsinə gəldikdə, yəni Azərbaycan sürücülük vəsiqəsi keçərlidir, deyil mi? Keçərlidir. Azərbaycan istəyir, Gürcüstan olsun. Əlbəttə ki, keçərlidir. Bəli, keçərlidir. Və bu barədə də tez-tez və təkrar-təkrar suallar verilir və istəyirəm bu videoda da sən bunu aydınlıq gətirəsən. Azərbaycan sürücülük vəsiqəsi Polşada keçərlidirsə, hansı müddətə qədər keçərlidir? Mən hal-hazırda 2 ildə demək buradayım. Və neçə dəfəm də olubdur ki, polislər əylədəfdir. Əlbəttə, onların əylədəndə birinci növbədə mənim pravamı, sürücülük vəsiqəmi qoyacaqlar və pasportuma. Və indiyənə qədər də mən əminliklə deyə bilərəm, sürücülük vəsiqəmdə heç bir problem olmayıbdır. Əgər bir problem olsa, yəni deyərdilər ki, sənin sürücülük vəsiqəsi vaxtı qutarır, ya harisə başvurmalısın, ya müraciət eləməlisin. Amma və 2 ildir sən həmin o
sürücülü vəzifəsini işlədirsən. Bəli, 2 ildə mən burdayam. İstər Gürcüstan olsun, istər Azərbaycan olsun, belə baxıram problem yoxdur. İndi bəlkə bir problem, amma mənim üçün bir problem yaratmır hal-hazırda. Hə, olur, elə olur. Amma istənilən halda Azərbaycan provası varsa, Azərbaycan sürücülü vəzifəsi varsa, bunu 6 aya qədər mən bildiyim qədərilə 180 gün tamam olmamışa qədər sən dəyişməlisən. Dəyişsələr daha yaxşı olar. Dəyişsən, başın daha rahat olar. Bəli, çünki mənə düzdür, əylədiblər, soruşublar, amma bir problem yaratmıblar. Əgər gələndən sonra dəyişsələr daha gözəl olar, məsləhətli olar. Və keçək əsas məsələyə. Bir çoxlarını maraqlandıran, yəni üzümüz güdə gülürsə, deməli söhbət gəlirdən gedir. Uber taksidə çalışırsan və sənin aylıq gəlirin ortalama da olsa nə qədərdir? Hal-hazırda vəziyyət işimiz biraz zəifdir. Məhdudiyyətlərə görə, bəzi məhdudiyyətlər qoyulur. Pandemiyaya görə. Bəli, pandemiyaya görə. Hal-hazırda 10 saat, 12 saat gündəlik işləsən, ayda çıxartmaq olar tərtəmiz. Təbii ki, rasxodu çıxmaq şərti ilə $400, $500. Yəni, həm də o sənin öz işləməyinə asıldı. Hə, yəni, o indiki dövrdə yəni, elə zəifliyib ki, yəni $400-$500 olub belə. Bəli, indi wow. Mən ən çoxu bacardığım qədər o qədər çıxarda bilirim, məsəl üçün. Amma 12 saat işləməyinə daha yüksək məbləğ çıxartmaq olar da. Bəli, mən çalışdığım qədər 12 saat işləyim. Arada bir tənbəliyimiz də olur. Bir dənə olar, işə çıxmırıq ya... İşimiz çıxır. Mən əslində bunu onunla dəyərləndirəm ki, sən buradasan, subaysan, həm də təksən, sənə kifayət eləyir ardasa, hətta biraz deyək ki, evə də göndərmək eləyir, kifayət eləyir. Bu işdən 2.50 yapışsan, yəni hətta gündə, təbii ki, həftədə bir gün istirahat olmaqla işləsən, əməlli yəni qazanmaq olar. Elə olarsa nə qədər qazanmaq olar? Məsələn, gündə 12 saat işləyirsən və həftədə bir gün istirahat olmaqla ay ərzində nə qədər qazanmaq olar? Hər bir az xərclər. Həftədə bir gün dincəlsən, hər gün 12 saat işləsən, həftənin 6 gününü. Dediyim kimi, hal-hazırda işin biraz zəif olduğu üçün rasxodu çıxmaq şərti ilə $400 ya $500. Ola bilər biraz artıq, ola bilər biraz əksik. Bu, misal üçün, zavod deyil, fabrika deyil. Yəni, standart. Zəif, standart bir şey yoxdur burada. Biraz zəif də ola bilər, biraz yaxşı da ola bilər. Aydındır. Deməli, bu zəiflik mən düşünürəm ki, həm pandemiyaya görədir, həm də mən düşünürəm ki... Pandemiyaya görədir. Və bir də mən elə düşünmürəm. Mənim bir fikrim var ki, sürücü daha çox alıb, sərnişindən... O da düzdür. Ondan da razıyam. Sürücülər də çox aldı. Çox alıb. Bəzi adamlar var, misal üçün, fabrikada işləmək istəmir. Ya zavodda, ya başqa... Düşünürlər ki, taksi tutacağım və işləyə biləcəm, yaxşı pul qazana bilərəm, amma nəzər almaq lazımdır ki, hamı sürücü olsa, maşına kim minəcək, yəni sərnişin kim olacaq, yəni bu da var. Orası da var, həmə. Mən burada diqqət elədim, çox vaxt sürücülər arasında özbəklər daha çox təşkil edir. Yəni, bilirəm, azərbaycanlılar da az deyil, ukraynalılar da onun kimi, amma özbəklərin, yəni həqiqətən də çox ciddi axınını hiss edirəm. Yəni, bir balaca da söhbət eləmişəm. Amma hər halda bizim öz millətimiz daha maraqlıdır bizə. Təbii. Çox mu azərbaycanlı çalışır burada, yəni Uber taksidə? Bəli, çox azərbaycanlı çalışır. Biraz iş zəif olduğu üçün, ola bilər bəziləri zavodda ya fabrikada qayıdırlar. Yay vaxtları, işin yaxşı olan vaxtlar həqiqətən çox azərbaycanlı görür. Yəni, adım hər Uber-ə baxanda baxırsan ki, yəni, azərbaycanlıdır öz millətimizdir. Aydındır. Yaxşı, keçik sərnişin məsələsinə. Hər cür insanla qarşılaşırsan, hər cür millət olsun, davranışı müxtəlif. Yəni... Ən pis halda nə baş verə bilir, məsələ üçün, bir taksi sürücüsünün başına nə pis bir şey gələ bilər? Şükürlər olsun, yəni mənim başıma o qədər pis bir şey gəlməyibdir. Ən pis halda, yəni, sürücü keyfli olur, yəni özü-özünə səyətləyir, danışır. Yəni, sən də ona nimaniyə vermirsən. Ən gözəl heç diyaloga girmirsən. Ardını götürürsən, kirmizcə də aparırsan, onu küşürürsən mənzilində. Mən nəyə görə soruşdum? Çünki insanlar da Azərbaycandadırlar və yaxud da planında var ki, taksi sürücüsü işləsin. Ona maraqlıdır hər halda. Görəsən, orada necə də insanlar, sərnişin necə də özünü necə aparır? Və düşünürəm ki, bu sualın cavabını indi eşitdik. Yəni, belə ciddi bir problem yoxdur. Yəni, problem, elə bir, çox ciddi bir şey, problem nəzərə alsa, onda o zaman Azərbaycanda da var o problem. Hər cür insan var. Amma burada nəzərə alın ki, beynəlxalq bir şəhər sayılır da. İndi Varşovada hər cür millətdən var, hər cür insan var.
Hər bir şeyə hazır olmaq lazımdır. Yəni bununla nəzərə alın və təbii ki, təbii ki pandemiyaya görə maska falan bütün bunlar da sizdə tələbdir də. Maska taxmaq lazımdır sərnişinlər. Maska taxmaq lazımdır. Biz öylə olur çox vaxtda heç taxmırıq da. Yəni ehtiyac yoxdur. Ya heç belə olan halda hər polis mi deyim falan və yaxud da ki iş yerindən hər hansı bir problem yaşatmırlar ki, maska niyə taxmayıbsınız? Misal üçün biz Uber açanda Uber elə bil ki podverişliyini istəyir ki, maskamızı taxırıq. Şəkilimizi istəyir. Ha. O vəziyyətdə şəkilimizi çəkir, yollayırıq. Çətini yollayana qədərdir. Çətini yollayana qədər. Yəni çətin bir şey yoxdur. Yəni maskamı taxıram, şəkilimi çəkirəm və Uber-in özünə yollayıram. Ondan sonra o podrejdini olandan sonra mən işimə başlayıram. Bəzi hallarda məsəl üçün baxıram müştəri taxıb, mən də taxıram. Baxıram müştəri taxmayıbdır, mən də taxmıram. Uber taksidə çalışaraq, Allah eləməsin, maşını vuranda nələr olur? Yəni hansı problemlər yaşayırsan, sığorta falan, bu barədə məlumat maraqlı olar. Bu bir kərə mənim də başıma gəldi, yay vaxtları idi. Yəni burada böyük bir problem yoxdur. Yəni bu götdüyümüz arend maşınlarının öz sığortaları olur. Onu sığorta özü qarşılayır. Mən bir kərə vurdum maşını, elə bil ki, çox güclü yağışlı hava idi. Biraz mən də sürətli gedirdim. Qabağıma bir dənə maşın çıxdı. Mən o əyləci sistemi bastım, amma əyləşdirə bilmədim. Bəli, gec idi. Heç nə, o situasiya olandan sonra sığorta yazdıq. Və ondan sonra mən sığorta yazandan sonra o da yazdı. Bu necə baş verdi, nətər oldu. Sığorta yazandan sonra şəkilini çəkdim, öz partnyoruma göndərdim. Və maşını da öz dərgəllər apardılar. Mən heç nəyinə qarışmadım, nə evakuatoruna pul verdi, nə maşını vurmağına, hamısını sığorta özləri qarşıladı. Amma halbuki günah kimdə idi bu məsələdə? Yəni, bu məsələdə bir qarışıq vəziyyətdir biraz. Bu məsələdə günah məndə sayılır, çünki mən onu arxadan vurmuşam. Amma o mənim birdən-birə qabağıma çıxdı elə bil ki. Hə, o da var da. Birdən-birə qabağına çıxdı. Düşünürəm ki, qarşı tərəf düşür. Yəni, məsuliyyət daşıyır, mən düşünürəm. Qarşı tərəf də məsuliyyət daşıyır, amma ki, mən arxadan onu vurduğuma görə, yəni, günah məndə sayılır. Necə olur olsun. Buna baxmayaraq, səhərlə heç bir xərcindən çıxmadı. Yəni, sığorta falan hər bir şey. Heç bir xərcim çıxmadı. Hər şey sığorta ödədi və evakuator gəldi, özdə aparırdı. Yəni, hansı partnyorda işləyirdim, onunla əlaqə saxladım və sığorta yazandan sonra şəkilini çəkdim, onlara göndərdim. Ondan sonra haradasa 1-2 günə yenə təzə maşın verdilər mənə. Ha, buna baxmayaraq, sən qəza törətdən, məsuliyyət səndə idi. Buna baxmayaraq, dedilər, işte adamılmaz Elvin, gəl, sənə bir dənə təzə maşın. Zəng elədin, dedin, yəni, heç bir problem olmadı. Demədilər ki, niyə maşını vurdun, yəni, hansısa da heç bir söz demədilər. Yəni, olan şeydir, bu, heç kim sığortalanmayıb, bunun qarantisi yoxdur. Zəng elədim, yəni, maşın verdilər və yenə də o həmin partnyorda işləyirəm. Bəs ola bilərmi ki, sən yaxşı sürücü olubsan deyə, ulduzun daha çox olub deyə, buna devə eyb yox indi, kişinin başına iş gələr deyib, sənə onu versinlər, yoxsa bu amillər nəzərə alınırmı? Mən düşünürəm ki, hər halda qəza sənin adınadır, qəzanı sən törədibsənsə və ikinci səfər sənə əmanət eləyirlərsə, yəni burada artıq sürücünün keyfiyyəti nəzərə alınırmı? Ola bilərmi elə bir şey? Sürücünün keyfiyyəti ola bilər ki, indi partnyordan partnyora da fərqi var. Ola bilsin, başqa partnyorda işləsən verməzlər. Çünki mən demək olar ki, 10 ayda işləyirəm, onlara elə bir problem yaratmamışam. Pulumu, arend vaxtımı vaxtında vermişəm, nəyə lazımdır. Seçilibsən haradasa, mən düşünürəm. Məsəl üçün, maşının neysə xarab olsa, həmin vaxt aparmışam onların servislər var. Onlar özləri cəldir və hər şeyin vaxtı-vaxtında elədiyim üçün ola bilər ki, münasibətin də elə pisdir. Yaxşı maşın idarə eləməkdən savayı yaxşı bir insan da olmalısan da. Yəni, vaxtı-vaxtında qayda, qanundur, bunlara riayət eləmək, ödənişlər falan. İstəsələr verməyə də bilərdilər. Şans, ikinci şans qazandın. Sərnişin məsələsinə qayıtmaq istəyirəm. Polyak dilini necə bilirsən sən? Polyak dilini deməzdim, bilirəm, yaxşı. Haradasa müştəri ilə anlaşacaq qədər bilirəm. Bəs ingilis dili və yaxud da digər başqa dillər? Xeyr, rus dilini bilirəm. Biraz polyak dilini anlaşacaq qədər müştəriyini. Yəni, müştəri ilə ünsiyyətə görə sualı verdim. Bəli, ünsiyyət olanda, yəni ehtiyac var da, mən düşünürəm. Yoxsa sadəcə navigatorda göstərir, salam sağ ol. Ümumiyyətcə, salam sağ ol, sən dediyin kimi heç ehtiyac da yoxdur. Bəzi hallarda, baxıca, müştəri nəsə maraqlarını soruşur, sən haradan gəlibsən.
taksinin işi necədir? Belə dialoqlar olur. Artıq şəxsi söhbətlərə keçmək üçün. Şəxsi söhbətlər, bəli, keçmək üçün lazım gələ bilər. Amma ki, Uber taksi üçün heç lazım deyil. Onun hər şey Uber görsədir. Bəs salam, yəni navigatorunuz var, sifariş gəlir, haradan hara getməlisən, A məntəqəsindən B məntəqəsinə və orada da göstərir, düşürsən, pulunu verirsən, əvvəldən də onsuz da kart və yaxud da nəqd məsələsi də seçilir. Ya, kart yəni. Bəs salam, yəni belə baxanda dil də çox ciddi bir şəkildə tələb olunmur. Sürücülük vəsikəsi, yeni maşın, yəni haradasa bir 10 ilin falan maşını bəs eləyir də. 2006-cı ildən bu yana olan maşınlar və təbii ki, maşın da bütün... Əgər belə bir sözünüzü kəsirəm, maşın istəsələr, arendə onlar təzə maşın verəcəklər. Məsəl üçün, burada mən sürdüyüm Skoda Fabia-da, ola bilər Toyota Prius-da tapmaq olar. Daha çox Toyota Prius-da mən görürəm. Çünki o avtomat olduğu üçün, o daha rahatdır. Maşını arendaya götürəndə depozit də olur, deyilmi? Arendə neçə götürürsən, sən, misal üçün 500 lota götürürsən, 500 lota depozit olar. 600-ə götürsən, 600 lota depozit olar. Ona vaxt qayıdır? Ona vaxt qayıb, hansı vaxt maşını necə almışdınsa, o cür təhvil versəniz, elə onda da qaytarırlar sizə. Əks halda o batır. Əks halda nəsə də maşının cızığı olsa, arasını cızsanız, yəni nəsə də... Xırda bir şey deyə, məsəl üçün, qapının dəstəyimi deyim, harada bir cızıq olsa 500 lot qaytarılmır tamamilə, yoxsa ondan çıxılır. Xırda bir şey deməzim, ya biraz gözə çarpan gözə bir şey. Çarpan. Gözə çarpan bir şey olsa çıxırlar. Şərh bölməsində insanlarımız da əminəm ki, əlavə suallarını da verəcəklər. Yəni, bildiyimiz informasiyanı da orada çatdıracaq. Təşəkkür edirəm, Elvin. Yəni, sən də bu işində uğurlar. Və uzun müddət mi qalmaq istəyirsən buralarda, yoxsa planında? Haradasa da dediyim kimi, hal-hazırda işimiz zəifdir, biraz zəifçiliyimiz var. İstəyirik ki, biraz işimiz düzəlsin, işləyək, ondan sonra qayıdaq vətənə. Yaxşı. Sənə işlərində uğurlar, ümid edirəm, Uber taksidə bu canlanma yenidən olar yaxın vaxtlarda. Biz hər bir Azərbaycanlının uğuruna sevinirik və yaxud da istənilən peşədən olsun, istənilən iş olsun. İşləsin təbii ki, gəlirini qazansın, yaxınlarını da sevindirsin və biz də haradasa hamıza aiddir, mənə də sənə də aiddir ki, məsələ üçün. Müxtəlif insanlarla qarşılaşırsan, müştərilərlə qarşılaşırsan, onlara özümüzü göstərmək də lazımdır ki, yaxşı mənada ki, ki desinlər ki, bu Azərbaycanlı taksi tanıyıram mən, bax, belə bir ədəbli, ərkanlı biridir və bu haradasa elə olan. Çünki bu təsir eləyir, müxtəlif işlərdə sən də yəni diqqət eləyibsən, məsələ üçün kimsə problem yaradanda, hansısa zavod, fabrik və yaxud haradasa, növbəti dəfə Azərbaycanlı ora müraciət eləyəndə deyirlər, yox, biz Azərbaycanlını işə götürmürük. Bax, bu şeylərə görə. Bu şeylərə görə. Yəni, Elvini də mən açıq çoxdan tanıram. Yəni, tanışıq. Hər şey öz qaydasında. Belə, çox sağ ol, Elvin. Vaxt ayırdın. Uber fəaliyyətini müvəqqəti donduraraq bizə vaxt ayırdı. Təşəkkür edirəm. Uberdə oturursan, əziyyətli iş deyil deməyək. Bunun da öz əziyyəti var. 12 saat oturmaq var. Məsuliyyəti var. Əziyyətli olduğu qədər də öz məsuliyyəti var. 12 saat oturmalı olsa bu zarafat deyil yəni. Plüsdəki beynin də yorulur. Əsas odur, beynin yorulur. Həm fiziki cəhətdən yorulur. Həm də dediyin kimi məsuliyyət. Bəli, o yol məsələsi. Təbii ki. Qazadan baladan, belə deyək də, uzaq olmaq diləyi ilə təşəkkür edirəm sənə, minnətdarım vaxt ayırdığın üçün. Uğurlar sənə. Sağ olun, sizə də uğurlar olsun, Allah razı olsun. Sağ olun.